Əziz Azərbaycan xalqı, sizlərin hər birinizi Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Arzu edirik ki, 2023-cü il hər biriniz üçün arzularınızın çin olduğu bir il olsun. Hüzur, barış, ruzu bərəkət hər birinizin nəsibi olsun. Allah bütün arzularını çin eləsin. Allah Azərbaycan xalqını qorusun. Biz hər il arzu edirdik ki, günü gün olsun, yeni ili Qarabağda keçirək. Şükür bu arzularımız çin olub. Müzəffər Azərbaycan ordusunun, Ali Baş Komandanın sayəsində, Azərbaycan xalqının sayəsində Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin, qazilərimizə şəfa versin. Allah Azərbaycan xalqını qorusun. 2023 hər birinizə düşərli, huzurlu bir il olsun. Çox sağ olun, var olun. Mən də öz növbəmdə hər kəsi təbrik edirəm. Xüsusilə də bütün balalarım sağlam, güləri, sevinç dolu, huzur dolu, barış dolu bir ölkədə yaşamasını diləyirəm. Necə ki, Azərbaycanımızda bu şərait var. Heç bir bala xəstələnməsin, bütün balaların üzü gülsün. Çünki əsil ana, əsil ata, valideyn üçün ən böyük hədiyə övladının, sevdiklərinin sağlamlığıdır. Hər zaman sağlamlığınızın keşiyində durmaqdan qürur duyduq. Hər zaman balalarımın sağlamlığı üçün əlindən gələni elədim. İnşallah 2023-cü ildə hər kəsin evinə sevinç, xoşbətlik, firavanlıq, balalarının xoş günlərini görməyi nəsib eləsin. Hər kəsi təbrik edirik, öpürük. Cəm Azərbaycanlılarımızı istər ölkəmizdə yaşayan, vətəndən kənarda yaşayan, indi vətən həsrəti çəkən bütün Azərbaycanlılarımızı təbrik edirəm. Öpürəm. Yaxşı ki, varsınız. Allah Azərbaycanımızı qorusun. Amin. Amin.